Salam, mən Məmmədov Sultan. Satışla bağlı masterclass dərsində iştirak edirəm. Burada çox maraqlı nüanslara belə qalarla bugün nəyəcədən danış olduq. Xüsusən də bu debit orqozların yığılması ilə bağlı, satışın təşkili ilə bağlı, müştəri və münasibətləri və müştərilər haqqında informasiyaların əldə edilməsi yolları ilə bağlı çox faydalı və dəqiq detallarla danış olduq. Güman edirəm ki, gələcək fəaliyyətində öz işimizdə biz bu nüansları, elementləri öz işimizdə tətbiq və təmin edə biləcəyik. Satqın bu bütün təşkilatlara təşəkkür edirəm. Çox razı qaldım. Bugünkü masterclassda özüm üçün çox faydalı əldə elədim. Ümid edirəm ki, qarşıda kurslara da qatılan və ya digər masterclasslara hər birinə ayrı-ayrı öz təşəkkür edirəm. Çox razı qaldım. Çox sağ olun. HR Partner şirkətlə rəhbərliyəm. Satış qrupundan çox tanışıram və satış və marketing sahəsində professional biliklər verəcəyimdən əmin olduğum üçün masterclass-a qatıldım. Masterclass-da çox yaxşı mövzular öyrəndik. Debitorlarla iş, müştəri və burada kimə tətbiq edəcəyim çox aləti oldu. Buna görə satış qrupu çəkəcəm.